Biz Şuşanı yeniden musiqi beşiyinə çevirəcəyik. Bu sözləri Aslan Radio açıqlamasında millət vəkili Jalə Əliyeva deyib. Cənab Prezident Şuşaya gedərkən 30 ildən artıq eyni zamanda şəhid olmuş abidələrimizi də özü ilə apardı. Güllələnmiş abidələrimizi, heykəllərimizi özü ilə apardı. Natavanı, Üzeyir bəy Həcibəylini, Bülbülü yenidən öz yerinə qaytardı. Bülbülün ev muzeyi bugün təmir olunur. Bilirsinizmi, bütün bunlar çox əhəmiyyətli məsələlərdir. Bütün bunlar Azərbaycan insanının bu torpaqlarda var olduğunu, hal-hazırda bir zamanlar var olduğunu, bugün var olduğunu və gələcəkdə də var olacağını bir daha nümayiş etdirir və bir daha dünyaya dərin mesajlarla çatdırır. Millət vəkili Jalə Əliyeva sonda bir daha vurğuladı ki, işğaldan azad olunan torpaqlarımıza yenidən Azərbaycanın qədim mədəniyyəti qayıdır.